Salam uşaqlar, Namazov səhifə 23 və 24-də olan tapşırıqlara baxaq. Deməli, birinci tapşırıqda bizdən nə istəyir? A çoxluğu verilib uşaqlar bizə. 13, 16, 20, 24, 25, 28 və 30. B çoxluğu verilibdir uşaqlar. 10, 13, 15, 16, 20, 27 və 30. Bizdən birinci bu çoxluqların birləşməsini və sonra kəsişməsinin sayını istəyir. Gəlin birincisi A və B çoxluqlarını uşaqlar kəsişdirək. Aha. Kəsişən elementlər hansıdır uşaqlar? 13, sonra 16, 20, bir də 30. Düzdür. Yazaq kəsişən elementləri. 13, 16, 20 və 30. Deməli, burada kəsişənlərin sayı neçədir uşaqlar? 4. Birləşməsini yazsa uşaqlar. Burada. Birləşməsini yazsa uşaqlar. Birinci A çoxluğun bütün elementlərini yazsaq. 13, 16, 20, 24, 25, 28 və 30. Sonra uşaqlar, buradan digər elementləri silək. Sonra indi B-də uşaqlar olmayan, deməli, kəsişən elementlər sildi. Yerdə qalan elementləri yazaq uşaqlar. Nə qalır? 10, 15, 27. Düzdür. İndi elementlər sayaq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Deməli, birləşməsinin də sayı neçədir uşaqlar? 10. İkinci tapşırığa baxaq. Deməli, yenə uşaqlar, A çoxluğu verilib, biz bunu yazaq. 2, 5, 8, 10 və 16. B çoxluğu verilib. 1, 4, 5, 8, 12 və 16. C çoxluğu. 2, 4, 5, 8, 10, 14 və 16. Deməli, birinci. N, A, birləşmə B. Gəlin uşaqlar, A ilə B-in birləşməsini yazaq. A-da olan elementlərin hamısını yazaq. 2, 5, 8, 10 və 16. İndi keçək. Kəsişən elementləri qeyd eləyək. 5 kəsişir, 10 kəsişir, bir də 16 kəsişir. Düzdür, kəsişənləri silsəm yerdə nə qaldı uşaqlar? 1, 4 və 12. Sonra ikinci N, B ilə C-nin kəsişməsini istəyir indi bizdən. Gəlin B ilə C-nin kəsişməsinə baxaq. 4 kəsişir, 5 kəsişir, 8 kəsişir, bir də 16 kəsişir. Yəni, ortaq olan elementləri istəyir bizdən. 4, 5, 8, bir də 16. Sonra A ilə C-nin də birləşməsini yazmaq istəyir uşaqlar. Bir dəqiqə. Sayını da istəyir uşaqlar. Sayını da qeyd eləyək. 1, 2, 3, 4, 5, 6, 7, 8-dir. Bunu üstünə yazıram. Digəri bu da 4-dür. Sonra sonuncu N, A ilə C-nin birləşməsinin elementləri. Deməli, birinci A-nın elementlərinin hamısını yazar uşaqlar. Sizdə ikinci 4-də. 2, 5, 8, 10 və 10. 6. İndi C ilə A kəsişdirsə uşaqlar 2 var, sonra 5, 8, 10, bir də 10, 6. Yerdə hansı element qalır uşaqlar? 4 və 14. Bunun da sayını yazsaq 1, 2, 3, 4, 5, 6, 7 dənə element var. Sonra bir dəqiqə buranı silim uşaqlar. Keçək üçüncü tapşırığa. Bizə nə verib uşaqlar üçüncü tapşırıqda? N, A, birləşmə, B, 18-dir. N, A, 9-dur. N, B, 12-dir.
Məndən en A kəsişmə B-ni istəyir. Biz də bilirik ki, uşaqlar, birləşmənin düsturu var. Birinci düsturu yazıram. N A birləşmə B bərabərdir. N A plus N B çıx N A kəsişmə B. Buradan da uşaqlar, birləşməni verib 18 bərabərdir. 9 plus 12 çıx, bunu bilmirəm də. X olar. Düzdür. Yəni misalımız necə olur? 21 çıx x bərabərdir 18. Onda x də bərabərdir necə olur? 3. Deməli, biz kəsişməni tapmaq üçün birləşmədən verilən A ilə B-nin elementlərinin sayını çıxırıq. Cavabımız olur 3. 4-ə baxaq. 1 bu yazdığım uşaqlar birləşmənin düsturunu biz əzbər bilməliyik. 4. N A 26'dır. N A kəsişmə B 6'dır. N A birləşmə B 32'dir. Məndən N B-ni istəyir. İndi bunu nəzərə alaq. Yenə uşaqlar birinci düsturumuzu yazaq. N A birləşib B ilə. Nəyə bərabərdir uşaqlar? N A üstə gəl N B çıx N A kəsişmə B. Deyil, birləşmə yazdım. İndi gəlin uşaqlar yerinə qoyaq. A ilə B-nin birləşməsi neçədir? 32 bərabərdir. A-nın yerində durub 26. B-ni məndən istəyir plus x. Çıx A ilə B-nin kəsişməsi neçədir uşaqlar? 32. İndi bərabərlik uşaqlar sol tərəfdə düzdür. Bunu sağ tərəfə də keçirərik. Yəni mən yaza bilərəm bunu. Bərabərdir 32. Düzdür. Buradan da uşaqlar 26 plus x bərabərdir. 32 ilə 32-ni toplasam 64. X də bərabərdir. 64-dən çıxsam 26-sın. O da bərabər eləyəcək 8. 38. Deməli, B neçədir uşaqlar? 38-ə bərabərdir. Sonra keçək 5-ci tapşırıq. Yəni, hamısını uşaqlar burada yerinə qoyub, düsturla yerinə qoyub, həll eləyirik. Keçək 5-ə. Bu zaman uşaqlar bizə A ilə B-nin birləşməsini verib, yenə verilənlər olduğu kimi yazaq. A birləşmə B bərabərdir 32. N B bərabərdir 16. N A kəsişmə B bərabərdir 7. N A bərabərdir sual. Yeni uşaqlar birinci düsturumuzu yazaq. N A birləşmə B. Artıq düsturu əzbərlədi uşaqlar. N A üstə gələk N B çıx N A kəsişmə B. Verilənləri yazaq uşaqlar. Aynən B-nin demə birləşməsi neçədir? 32 bərabər. A-yı bilmirəm. X üstə gələk B. 16 çıx. Aynən B-nin kəsişməsi neçədir? 7. Buradan da misal yenə də deyirəm uşaqlar. Bərabərlik sol tərəfdədir. Sağ tərəfə keçinci sizin üçün daha asan olsun. Adətən tənliklərdə bərabərlik sağ tərəfdə olur. Bərabər 32. Buradan da olur x plus 16'dan 7'sini çıxsaq uşaqlar 9 bərabərdir 32. X də bərabərdir 32'dən 9'unu çıxsaq uşaqlar neçə eləyər? 23. Deməli n a neçədir uşaqlar? 23. Sonra 6-ya baxaq. Deyək bunlar da silməyim mi uşaqlar? Demək olar ki eyni şeylər verilir. 6-da nə verilir uşaqlar bizə? A ilə B-nin birləşməsi 36. N A 20-dir. Sonra N B-ni veribdir bu səfərdə bizə. 21. A ilə B-nin kəsişməsini istəyir bizdən. Başlayıq uşaqlar. A ilə B-nin birləşməsi 36. A 20. B 21. A ilə B-nin kəsişməsindən nə qoyuram? X. Misalımız olur 41 çıx x bərabərdir 36. X də bərabərdir 5. Deməli, A ilə B-nin kəsişməsinin sayı neçədir? 5. 7-yə baxaq.
Uşaqlar 7-ni Eylervin diaqramı ilə də işləmək olar. Düsturlu şəklində də yazmaq olar. Baxaq 7-yə. Sinifdəki 26 şagird. Yəni ingilis dilini və alman dilini bilən sinifin ümumi sayı neçədir? Birləşmə. Belə yazaq uşaqlar. Məsələn, A, B yazmayaq. İngiliz, alman yazaq biz bura. N, ingilis yazıram. Sayı neçədir? 16. N, alman. Sayı neçədir? 13. İngilizlə almanın birləşməsi neçə nəfərdir? 16. Yazıram N. İngiliz birləşib almanla. Bunun sayı neçədir? 26. Məndən neçə şagird hər iki dili öyrənir? Yəni, uşaqlar, kəsişməsini istəyir. Yəni, N, ingilislə almanı nə ilə öyrənir uşaqlar? Kəsişməsin. Əslində, 6, 7, 7 bu digər misallar kimdir? Sadəcə, 3-də, 4-də, 5-də bunlar misal şəklində verilib. Yəni, A birləşmənin sayı verilib. 7-də isə uşaqlar bunu məsələ şəklində verib ki, sinifdə 26 şagird var. Bu demək ki, A ilə B-nin birləşməsi 26-dır. 16-sı ingilisdir, məsələn, NA 16-dır, NB 13-dür. Belə götürmək olar. İndi uşaqlar, düsturda nə yazırdıq? Deməli, birləşmə bərabərdir. Deməli, İngilizdə olan elementlərin sayı plus almanda olan uşaqlar elementlərin uşaqların sayı çıx hər ikisinin sayına. Kəsişmə al. Yerinə qoyaq uşaqlar. Neçədir? 26 bərabərdir. 16 plus 13 çıx x. 16 ilə 13-ü toplasaq uşaqlar 29 çıx x bərabərdir 26. X də bərabər neçə olacaq? 3. Deməli, sinifdə 3 uşaq hər iki dili öyrənir. Sonra 28-də uşaqlar. 8-də 7 ilə eynidir. Gəlin, baxaq. Buraları pozum, qalanları qalsın. Nə deyir uşaqlar? Sinifdə 28 şagird. Deməli, birləşmə... Burada da riyaziyyatla ingilislər nə idi? Almanını silək, yerinə ingilis yazıq. Deməli, sinifdə 28 şagird varsa, deməli, ingilis ilə riyaziyyatdakı uşaqların cəmi neçədir? 28. Birləşmə 28. Riyaziyyat dərnəyində iştirak edən şagirdlər 12-dir. İngilis dili dərnəyində iştirak edənlər 20-dir. Həm riyaziyyat, həm ingilis dili dərnəyində içində bir iştirak edir. Sual, yəni kəsişməni istəyir uşaq. Başlayaq yazmağa. Deməli, birləşmə riyaziyyat. Burada da riyaziyyatdır, burada da riyaziyyat. Başlayaq uşaqlar. Birləşmə neçədir? 28. Bərabər. Yəni, kəsişməni tapanda uşaqlar artıq heç düstursuz da yazmaq olar. Birləşmədən verilən elementlərin, digərlərin, yəni A ilə B-nin cəmini çıxırsa. Neçədir ingilis? 20, üstə gələk 12 çıx x. Buradan da 32 çıx x bərabər 28. X də bərabər neçə eləyəcək? 4. Yəni bir daha deyirəm uşaqlar. Elementlər veriləndə bizdən kəsişməni istəyirsə, kəsişmə də hər iki dili bilən, hər iki bir sinifdə məsələn deyir ki, bəzisi ingilis öyrənir, bəzisi alman, bəzisi hər iki dili bilən istəyirsə, o kəsişməni istəyir uşaqlar. Onda kəsişməni istəyir. Birləşmədən çıxırıq verilən. Məsələn, alman dilində çox uşaq oxuyubsa, ingilis dilində çox uşaq oxuyubsa, onların cəmini çıxırıq. Düsturla da yazsa uşaqlar eyni cavab alınır. Sonra gəlin 9-a keçək. Beşi sinifdəki şagirdlərdən 14-ü riyaziyyat dərnəyində. N, riyaziyyat, 14. 15-i xor dərnəyində. N, xor, 15. Beşi hər iki dərnəkdədirsə, yəni riyaziyyatla xorun kəsişməsi neçədir uşaqlar? 5. Sinifdə isə şagird var. N, riyaziyyatla xorun nəyini istəyir? Birləşməsini istəyir. Uşaqlar, bunu Eylervin diaqramı ilə də işləyə bilərik. Məsələn, 8-i düsturla işlədim. 9-u da Eylervin diaqramına tətbiq edərək işlətmək istəyirəm. Baxın, bu mənim Eylervin diaqramı. Aha. Bu olsun riyaziyyat dərnəyi, bu da olsun xor dərnəyi.
Demek Riyaziyyat Dərnəyində var 14. Şagird Xor Dərnəyində də var 15. Bir dəqiqə xoru biraz yuxarlıq yazım. Aha. Xor Dərnəyində də var 15 uşaq. Bunu bilin. Hər iki dərnəkdə də nə qədər var? 5. Mənə deyir ki, sinifdə cəminiz şagird var. Şagirdlərin ümumi sayını istəyir. Yəni birləşməsini istəyir. Qoydum X. Uşaqlar, ümumi 14-dür. Bunun 5-i hər iki kəsişmədədirsə. 14-dən 5-ini çıxıram. Burada necə qalır? 9. 15-dən də 5-ini çıxıram. Burada necə qalır? 10. Ümumi cəmi istəyirsə, birləşməni istəyirsə toplasam. 9 üstə gələk 5, üstə gələk 10. Neçə eləyəcək? 24. Bu, bunun uşaqlar Euler-Venn diagramına tətbiqi. Bunu gəlin, həm də düsturla yazın. Hər iki yolundan yazın ki, uşaqlar, hansı yol sizə rahat olsa o yolundan siz hesablayın. Bəzi uşaqlar düsturla yazır, bəzi uşaqlar Euler-Venn diagramı. Düsturumuzu yazsaq uşaqlar, R, birləşmə, bərabərdir. R, riyaziyyatda oxuyanlar, plus, xorda iştirak edənlər, çıx, hər iki dərnəkdə. Deməli, R, bir dəqiqə, N, aha, R, kəsişmə, xor. Deməli, X bərabərdir, bunu mən nə istəyirik? 14, plus 15, çıx, 5 eləyir də düzdür. Bu da cavabımız yenə də neçə eləyir uşaqlar? 24. Hansı üsulla istəsəz, tapa bilərsiniz. Keçir uşaqlar, 10. Sinifdə 26 şagirddən 9-u riyaziyyat, 6-sı fizika, 3-ü isə hər iki dərnəyə yazıldı. Neçə şagird heç bir dərnəyə yazılmadı. Uşaqlar, gəlin Euler-Venn diagramından baxaq 10-cuya. Bu mənim diagramım. Demək, sinifimdə neçə uşaq var uşaqlar? Cəmi 26 uşaq var. Düzdür. 9-u riyaziyyatdır. Yazıram bura. 6-sı fizikadır. Yazdım bura. 3-ü də hər iki dili bilir. Düzdür, hər iki dərnəyə yazılır. Neçə şagird heç bir dərnəyə gitmir. Gəlin baxaq uşaqlar. 9-dan 3-ünü çıxıram. 6-sı yalnız riyaziyyata gedir. Bura uşaqlar yazıram yalnız riyaziyyat. Yəni bura yalnız riyaziyyatdır. 9-unun içində ingilisə gedən də var. Fizika dərnəyinə gedən də var. Amma bu tapdığım 6-sı yalnız riyaziyyatdır. Burada yazıram yalnız fizika. Onda 6-dan da 3-ünü çıxıram. Neçə eləyir? 3-ü də yalnız fizika gedir. Düzdür. Ümumi uşaqlar sinifdə neçə nəfər kursa getmiş olur? 6-ın üstünə 3 gəlirəm. 9. 9-un da 3-ünə 3 əlavə eləsək neçə eləyir uşaqlar? 12. Düzdür. Deməli 26 uşaqdan 12-si kursa gedir uşaqlar. Bəs neçəsi heç bir dərnəkdə iştirak eləmir? Ümumi 26 uşağım var. 12-si kursa gedirsə neçə nəfər heç bir dərnəkdə işləmir? Uşaqlar iştirak etmir. 14 nəfəri heç bir dərnəyə yazılmayıb. Gəlin 11-ə baxaq. Euler-Venn diagramını tətbiq eləmək uşaqlar daha sadədir, daha asandır. Həm də daha rahat yoldur. 11-ə baxaq uşaqlar. Deməli, 100 turistin 70 nəfəri alman. Yenə Euler-Venn diagramımızı çəkək. Bura olsun alman. 70 nəfər. 45 nəfər ingilis. İngilis olsun 45 nəfər. 23 nəfəri hər iki dildə danışır. Bura 23. Ümumi də neçə nəfərim var uşaqlar? 100 nəfər. Aha. 100 turistim var. Deməli 70 nəfəri alman, 45 nəfəri ingilis, 23 nəfəri hər iki dildə danışır. Turistlərin neçə nəfəri nə alman, nə də ingilis dilini bilmir. Gəlin baxaq. Yalnız alman dilini bilən neçə nəfərdir? Yalnız alman dilini bilən neçə nəfərdir? 70-dən 23-ünü çıxarıq. 7 neçə elədi? 47. Bunu bilmək lazımdır uşaqlar. Bəzən bizdən istəyir, deyir məsələn, misal verir, deyir, yalnız alman dilini bilsin ya yalnız ingilis dilini bilsin. 45-dən də 23-ünü çıxaram. Burada yazıram yalnız ingilis. 45-dən də 23-ünü çıxsaq neçə elir uşaqlar? 22. İndi ümumi dərnəyə neçə nəfər gedir? 47 plus 23 plus, bağışlayan uşaqlar, dil bilir. Digəri ilə qarşıdırdım. Ümumi neçə nəfər dil bilir? 23, o da bərbər. 47 ilə 23-ü toplasaq, eləyər neçə uşaqlar? 70, üstünə də 22 gəlsək, 92. Deməli, ümumi 92 nəfər uşaqlar, ümumi 92 nəfər ingilis və ya alman dilində danışır. Məndə də 100 turist var, 100 nəfərim var. Bunun 92-si dil bilirsə,
100'dən də 92'sini çıxaram. Gerdeyincə nə fərim qalar? 8. Yazırıq. Heç bir dil bilmir. Nə ingilis dilini bilir, nə də alman dilini bilir. Aydındır. Sonra gəlin digərinə keçək.